Tamam, tamam. Əvəzliklə sayı təkrarlayacaq. Əvəzli deyənlər hansı tərəfə? Bu tərəfə, say deyənlər isə bu tərəfə. Hazırsan? Bəli. Onda başlayırıq. 5 Yüzlərlə Bir sıra Bir sıra saydı. Bir qədər. Sağ ol. Bir qədər saydı. Xeyli. Sağ olun. Xeyli saydı. Elə. Nuray ilə Zeynəb qərarsız qaldıqlarına görə onu tərk edirlər. Öz. Bütün. Neçə? Neçə sual əvəzliyidir? Nuray qalib gəldi. Neçə sual əvəzliyidir? Sağ olun, uşaqlar.